ruhumu düşünmək tez-tez tercih elədiyim intihar yöntəmim. Ağlamıram, baxmaqdan axmaqlı edirim, tina göstərim. Mən atlanmağa bir bina göstərin, ya da marifləndirə biləcək bir kitab göndərin. Onu yandırım isinim, soyuqdanlı olmaq üşüdüm. Tanrı daxil heç kim məndən itifat göstəmir. Var olduğumu düşünmək tez-tez tercih elədiyim intihar yöntəmim. Ağlamıram, baxmaqdan axmaqlı edirim, tina göstərim. Mən atlanmağa bir bina göstərin, ya da marifləndirə biləcək bir kitab göndərin. Onu yandırır misinim, soyuqdanlı oğluma üşüdüm. Tanrı daxil heç kim məndən itifat gözləmir. Çatmır göylərə səsimiz nəsiyyətiylə böyümüşü göy qurşağının nə olduğunu haqqara TV-lərdən öyrənən nəsilin. Güneşi görə bilmirik, başımızın üstünü göydərənlər kəsib. Ama istəyirlər güllər pöhrələnsin hər daim. Mənim buynuzum uzanır, siz Pinokyosuz burnunuz usanır. Çəkilən bir paket uyğusuzluq sarır, o da uydurub uzadır. Anlayırsan ki, əyət bildikləri bir kimsə götündən uydurub qısasır. Mənə dəymə. Qoy öz batarlığında eşələlim, çatsın öz adamlığında keşəlim. Qaxsın göz qapaqlarında meşələri, dənizləri, çayları, dağları görüm tanıyın. Mənə dəymə. Qoy öz batarlığında eşələlim, çatsın öz adamlığında keşəlim. Qaxsın göz qapaqlarında meşələri, dənizləri, çayları, dağları görüm tanıyın. Xoşbəxtliyin ibadət sayıldıq ölkədə, kafirəm mən ölkədən, dahilər yarı döngədə anidən qoyub qaçıb. Köhnələr ölməyə tabelər, rəyat təcrübələrini sıfıra bölməyə tabelər. Problem məqsədsiz sabahlara açılan bu rutinə heç cür alışmamağımızdır. Bizdən tələb olunan marağı itirməsinlər deyə izləyən uşaqlara bu filmin sonu haqda heç nə danışmamağımızdır. İnsan öz irqinin öləcəyini bildiyi an keçirdiyi şokun nəticəsi cənnəti yaradıb ki, qoy qaçsın burdan əlaçsız qullar. Qoy qaçsın burdan əlaçsız qullar.